Prezident İlham Əliyev Türkiyənin Ali Təhsil Şurasının sədri Erol Özvarı qəbul edib. Erol Özvar baş vermiş helikopter qəzası zamanı hərbçilərin həlak olması ilə bağlı dövlət başçısına başsağlığı verib. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi vurğulanaraq, bildirilib ki, təhsil sahəsində əməkdaşlıq əlaqələrimizin möhkəmlənməsində xüsusi əhəmiyyətə malikdir. Türkiyənin Ali Təhsil Şurasının sədrinin səfərinin bu sahədə əlaqələrimizin genişləndirilməsi işinə töhfə verəcəyinə əminlik ifadə edilib. Söhbət zamanı təhsil sahəsində əməkdaşlığın perspektivləri o cümlədən ölkəmizdə Azərbaycan-Türkiyə birgə universitetinin yaradılması və digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Sonda dövlət başçısına xatirə hədiyyəsi təqdim olunub.